salmak üçün. Mənim adım Əmir Bey, fəmin Əmrə Cəbov, yaşım 16-da. Mən datada web dasturlaşma front-end yönelişi boyunca okuyumam. Bu yönelişi təlləyənim səbəbi şu sahada özümünü görüb bilgənim ki, bu gələcək kəsb boğanı həmə xatarı şu aylıq maaşı bələnd boğanı üçün təllədim. Mən özü web dasturlaşa girib gəlişimə bir ildən aşıq oldu. Özü öydə başlamadım mən, şu YouTube dərslikli arqalı örgənib başladım. İyi axırınəcə şu YouTube dərslikli arqalı örgənib işə girəmən də boyladım. Ləkin bu dərsliklə biraz zirikərli, həm əməliyyat edəcək olsanız, kod yazacaqız da, kodda hata çıxarədi. Gəgin bu kod deyil hatalarını kimdən sorab doğrulaşdı bilmirlərim. Gəgin şunu da bildim, mən yaxşı ustaz gərək, dəsturlaş atmosferası gərəklikini düşündüm. Gəgin Instagramda datanı görüb, data gəldim. Mən datada 3 ay mobilində HTML, CSS, JavaScript örgəndim. CSS-ni framework-larına örgəndik. Hazır JavaScript-ni örgənib qatırmız. Gəncəlik JavaScript-ni React framework-unu örgənəmiz. Başda fundament boğan üçün örgənik geçişəm öncə qiyim olmadı. Həm dərs, şu dərs mobilində düşünüb, başqalara qarında yaxşı nətib dərsini özləşdirir, yaxşı oldu. Mən az yaşım 16-da, datada şu 6 aylık kursunu bitirgenimdən ki gün özüm şu yerdə bir ay əməliyyat etdib durub. Keyin şu dəsturlaşda özümlü təcrübəmi aşırıb durub. Kampaniyalara tapşırıb görəcək mən şu işlərə. Əgər oxşasa şu şöyrdə işləb, keyin bədəm əməliyyat etdib. Şu mobilində ingilis dilini örgənib. Şu hazır məşğul olub duran IELTS sertifikatını təyallanıb, IELTS alıb. Gəncəlik şu çet dövlətlərlə həmkarlıqda şu freelancer olub işləş niyyətim var. Mənim şu aytdan rejələrimi şu 4 illərə rejələşdirib tutmam. Şu bilmən ki şu 4 il içində şu nərsələrini planlayıram. Mən 3 ay kurs davamında özüm real ni proyektləri gördüm. Bu proyektlərimi YouTube-da, Instagram-da, Telegram-da bayaq etib ötəcəmdi. Özüm şunu video dərslik sifətində şunu işləniş cərəyanını ekran zapis etcən halda YouTube-a cayladım. İyi bu, mən özüm həm təkrarlaşımda fayda boladı da boyluyum mən, başqalarım şunu örgənib, görüb örgənişimdə fayda boladı da boyluyum mən.